Salam hörmətli izləyicilər, hörmətli 7-ci sinif şagirdləri. Deməli, səhifə 35-dəki çalışmaların izahını sizlərə təqdim edəcəm. İzaha keçməmişdən əvvəl digər səhifələrin izahını istəyirsinizsə kanala abunə ola bilərsiniz. Həmçinin Respublika fənn müsabiqələrinə və sinif hazırlığına onlayn dərslərimiz mövcuddur. Qoşulmaq istəyənlər 051 552 15 77 nömrəsinin WhatsApp-ına yaza bilərlər. Çalışma 11. Dəyişənlərin verilmiş qiymətlərini ifadənin qiymətini hesablayın. A variantı. Deməli, A-nın qiyməti 0,4-dədir. Demək yazıram -4/3. Buraq 0,4 üstəyə 0,4/6 vur. B-nin qiyməti -4/1. Bərabərdir -4/3, 0,4 yaza bilərəm 9/4 şəklində. Üstəyə bunu yazıram 9/6 vuraq -4/1. Bərabər 4 ilə 4 gedir, 3 3-ə 1 9 olur -3/1. Bunu 3 ixtisar yaparsam 3, burada 2 düşür. 2 ilə 4 gedir, qalır 2. Olur çıxaq 6/1. Bərabərdir. Ortaq məxrəcimiz 6-dır. 6-nı 3-ə bölsəm 2. Çıxaq 1 olur. Neçə olur? 6/1. B variantına baxaq. Bir tam 2/1. Vuraq. X üstə x-in qiyməti -5/3'dür. 1-in əvəzi yazıram 5/5. Üstə gələ 0,9 10/9. Bu da y-in də qiyməti -0,4-2-dir. Yazırıq mənfi, çevirdim 9/2. Bərabər. 5/5-dən 5/3 çıxır. 1,2/1 çevirsəm 2/3. Vuraq. 5/2. Burada 9'lar ixtisar gedir. 2 2 1 12 5. Olur çıxaq 5/1. Bərabər 2'lər ixtisar gedir. Olur 5/3. Çıxaq 5/1. Olurmu? 5/2. Sonra C variantına baxaq. C variantında deməli -1,4/1 -1,4/1 M çıxaq. M'in qiyməti 2,4/3 çıxaq 3. Üstə gəl 0,2 10/2 deməkdir. E-nin qiyməti -0,5-dir. Bərabərdir. Deməli, -1,4/1 -1,9/1-dir. Yıraq. 2,4/3-ü çevirsək. 4 dəfə 2-ni 8, 3 gəlir. 4/11 çıxaq. Burada 4/12 edir. Üstə gələk. Üstə gəl çıxmalıdır. Deməli, 10-dakı-də 5/1 demək. 5/1 vuraq. Burada 2/1 demək. Bərabər. Bunu çevirsəm -9-da deməli 10 eləyir. Bunu da çıxanda eləyir -4/1. Çıxılsın 10/1. Bərabər. Dördü 2'ye bölsəm 2, 12'ye bölsəm 5. Olur deməli 9'a müsbət 5. Çıxaq 10/1. Ortaq məxrəcimiz 90'dır. 90'ı 9'a bölsək 15'ə vursak 50. Çıxaq 90'a bölündə 9. Eləyirmi 90/41. Aydındır. Növbəti 12'yə baxaq. Yazıb ki, tənliyi həll edin. Deməli, A variantı 0,3x çıxaq 1,7 bərabərdir -3,8. Buradan azaldan çıxılan fərqli 1,7-dən ataq sağ tərəfə 0,3x bərabər -3,8 üstəyə 1,7. Bu deyilir -2,1. Buradan x bərabərdir -2,1 bölək 0,3.
Mənfi 2/1 0.4 bölsək eləyirmi? Mənfi 7. B variantına baxaq. 5-də 4 çıxaq 3-də 2x bərabərdir 1/4-də 5-də 7 deməkdir. İndi azalan çıxılan fərqdir. 3-də 2x bərabərdir 5-də 4-dən 5-də 7 çıxanda eləyirmi? Mənfi 5-də 3. Yəni buradan x bərabərdir mənfi 5-də 3. Vuraq bunun tərsi. 2-də 3. 3-də 3-ün 9. Demək olur mənfi 10-da 9. Aydındır. C variantına baxaq növbəti. C variantında 4 bölək x çıxaq 6-da 1 bərabərdir mənfi 4-də 1. Buradan 4 bölü x bərabərdir. Olacaq 6-da 1 çıxaq 4-də 1. 4 bölü x bərabər 6 ilə 4-də ortaq 12. 12-ni 6-ya bölsək 2 çıxaq 12-ni 4-də bölsək 4 bölü x bərabərdir mənfi 12-də 1. Buradan x bərabərdirmi? 4. 4-ü böləcək mənfi 12-də vuraq mənfi 12 olacaq tərsi. Bu da neçə? Mənfi 48. Növbəti D variantına baxaq. X bölək mənfi 0.1 üstə yerə 0.3 bərabərdir 0.4-2. Buradan x bölək mənfi 0.1 mənfi 10-da 1 deməkdir. Üstə gəl 0.3 10-da 3 deməkdir. Bu da 9-2. Buradan x bölünsün mənfi 10-da 1 bərabər 9-da 2 çıxaq 10-da 3. 9 10 tapmaq 90. 90 9-a bölündü 12-yə vuranda 20 çıxaq. Bu da 27. X bölünsün mənfi 10-da 1 bərabər 20-dən 20-yə çıxanda mənfi 7 ilə mənfi 90-da 7. Buradan x bərabər mənfi 90-da 7 vuraq mənfi 10-da 1 olacaq. Mənfi mənfiyyətə müsbət 9-ə 7 olacaq. Aydındır. Sonra növbəti baxaq Y variantına. Y variantı 5-də 4 vuraq 4-də 1 çıxaq 5x bərabərdir 0.4-də yazıram 9-3 şəklində. Buradan 5-də 4-ü vuraq içəri açaq. Yəni yazıram 5-də 4 vuraq 4-də 1 çıxaq. 5-də 4 vuraq 5x bərabər 3-də 1. Burada 4-də ixtisar gedir. Olur deməli 5-də 1 çıxaq. 5-də ixtisar olur 4x bərabər 3-də 1. 4x bərabərdir 5-də 1-dən 3-də 1 çıxanır. 5-də 1 15-də 3 deməkdir. 3-də 1 də 15-də 5 deməkdir. Bu da eləyir mənfi 15-də 2. Hər tərəfini 4-də bölsəm x bərabər olur mənfi 15-də 2 vuraq 4-də 1. 2-2 böl 4-də 2 eləyir mənfi 30-a 1. Sonra F variantına baxaq. On beşdə 4x üstə gəl 0.2 0.2 10.2 deməkdir. Bərabərdir 0.1 dövrdü 6 yəni yazıram 90-da 16-dan bitsəm 15 vuraq 9-da 6 bu şəkildə yaza bilərim.
İndi 15 15'e 1, 90 15'e 6, 6'lar 9'a olur. 15'də 4x bərabər 9'la 1 çıxaq 5'də 1. Ortaq məxrəcimiz 45. 45'i 9'a bölsəm 5 çıxaq 45'i 5'e bölsəm 9. Buradan 15'də 4x bərabərdir mənfi 45'də 4. X'i tapmaq üçün hər tərəf 15'də 4'ə bölüm. Mənfi 45'də 4. Yox 4'də 15. 4'lər gir 15 olmuq 3. Eləyir mənfi 3'də 1. X'imiz nə olur? Mənfi 3'də 1. Sonra çalışma 13. Koordinat oxunda ABC ədədləri qeyd edilmişdir. Burada nə deyim? B kiçik modulda B, kiçik modulda C. Təklifin doğru yoxsa yanlış olduğunu müəyyən edin. Fikrinizi əsaslandırın. Deməli, belə deyək də. Yazıb ki, modul B kiçikdir modul A'dan. Modul B kiçikdir modul A'dan. Bu da kiçikdir modul C'dən. Fikir versək, B sıfıra daha yaxındır. C sıfırdan uzaqdır. Bu C böyükdür. Bu doğrudur. Modullar. İndi A üstə gələcək sıfırdan böyük. Bəli, çünki C'nin özü elə A'dan böyükdür. Bu doğrudur. Qarşısına plus qoyaq. B variant. A çıxaq B sıfırdan kiçik. A çıxaq B. Bir məsəl üçün 1'dir, A mənfi 3'dür. Bu da doğrudur. C variantı. A üstə Y B sıfırdan böyük. Xeyr, bu səhvdir. Çünki A məsələn mənfi 3'dür, B 1'dir. Mənfi eləməlidir. Bunu çıxıram. D-yə baxaq. ABC hasili müsbətdir. A mənfili B ilə C müsbət. Hasil mənfidir. Bu da yanlışdır. Y variantı. B üstə Y C sıfırdan böyük. B üstə Y C. Bəli, müsbətdir. Buna baxaq. F variantında. B çıxaq C sıfırdan kiçik. B çıxaq C. Bəli, bu da doğrudur. Sən bu 5'dir. Bu da 1. 1-dən 5'dən mənfidir. 14. Qanun uyğunluğu müəyyən edin və növbəti 2 ədədi yazın. Fikir versək, tamlar da bir vahid artır, dövrü də bir vahid artır. Onda olacaq nə? 6 tam dövrdə 5, 7 tam dövrdə 6, bu şəkildə olacaq. Buna baxaq. Tamları bir vahid artır, dövrləri 2 artır. Olacaq deməli 4 tam dövrdə 10, 5 tam dövrdə 12. Bu şəkildə olur. İkincidən başlayaraq hər bir ədədin özündən əvvəlki ədədlə fərqini tapın. Bax, fikir versək, ikincidən başlayaraq hər bir ədədin özündən 3'dən 2 çıxanda 1, 2'dən 1 tam dövrdə 1 edir. Bunu da çıxanda 1 tam dövrdə 1 edir. Buna bax, 1'dən 0 çıxanda 1, 4'dən 2 çıxanda 2, 1 tam dövrdə 2. İkincidən bax, hər bir ədədin özündən əvvəl və sonra yaz ədədlərin ədəd ortasının İkincidən başla, hər bir ədədin özündən əvvəl və sonra yazılan ədədlərin indi onu yoxlayaq. Məsəl üçün 2 bununla bunu toplayaq. 2'yə bölməli. 2 ilə 4 toplasam 6, 1 ilə 3 toplasam 4. Bunda 2'yə bölüm 3 tam dövrdə 2 edir. Bəli, doğrudur. Çalışma 15. Zirvəsi suyun səviyyəsindən 35,5 metr yuxarıda yerləşən icebergin suyun üzərindəki hündürlüyü suyun daxilindəki dərinlik 1/9 nisbətindədir. Bu icebergin deməli zirvəsindən ən dərin nöqtəsinə qədər məsafə nə qədərdir? Zirvəsi suyun səviyyəsindən 35,5 metr yuxarıda yerləşən. Baxın, bunu deyir bizə.
Iceberg'in suyun üzərindəki hündürlüyü ilə suyun daxilindəki dərinliyi 1/9 nisbətindədir. Deməli 31/9 nisbətindədirsə, onda 35,5-i vuraq 9-a. Eləyir 319,5. Bunlar toplamalıyıq 35,5-lə. Deməli, üzərinə gələm 35,5-ə. Eləyir 355. Deməli, 355 metr məsafədə. Sonra, dəniz səviyyəsini hesablama başlanğıc götürmək şaquli ədəd oxucunda icebergin ən aşağı nöqtəsi uyğun koordinat tapın. Ən aşağı uyğunluğu 319,5 olacaq mənfi ilə. Çalışma 16. Qutunun oturacağının tərəfi 24,1 cm kvadrat formasındadır. Diametri 24,3 cm olan silindr forması tot bu qutuya yerləşərmi? Oturacağının tərəfi indi perimetrini tapaq. Bunda perimetrini tapaq. O çevrənin uzunluğunu tapacaq. 24,1. Onda bunu biz nəyə tapmalıyıq? Diagonal tapmalıyıq da. Qutunun oturacağın tərəfi 24,1 ilə silindr formalıdırsa, bu 24,3'dür. Bu 24 çevirsəm 9'u 3, yəni 24,3'də 1'dir. Elə bunun diametri bunun tərəfinə bərabərdir. Onda bu 6'da 1, 3'də 1'dən kiçikdir mi? O yerləşməyəcək. Xeyr. Bu 24,3'də 1 böyükdür. 17. Tutumu 1 litr olan su şüşəsinin 9'da 7 hissəsi doldur. Məşq vaxtı Samir suyun müəyyən hissəsini içdi və şüşədə onun tutumunun 8'də 1 hissəsi qədər su qaldı. Samir nə qədər su içdi? Bunu onluq kəsə necə yazmaq? Cavabı 1000'də 1'ə qədər var. Tutumu 1 litr olan su şüşəsinin 1 litr isə 1000 milli götürək. 9'da 7 hissəsi doludur. Məşq vaxtı Samir suyun müəyyən hissəsi və şüşədə onun tutumu 8'də 1 hissəsi qədər su qaldı. Demək 1 litrin 8'də 1'i. 8'də 7'sini içib deməli bu. Buradan bunu aydın şəkildə işləyək. Baxın, deməli 17 nömrəli çalışmadır. Tutumu 1 litrdir. 1000 milli tutaq ki. Bunun 9-7 hissəsi su ilə doludur. Yəni 9'da 7.000'i su ilə doludur. Neçəsi boşdur? 9'da 2.000'i boşdur. Məşq vaxtı Samir suyun müəyyən hissəsini içdi və şüşədə onun tutumunun 8'də 1 hissəsi qədər su qaldı. Yəni 8'də 1 qədər su qaldı. 8'də 1000'i qədər qaldı. Düzdür, tam 8'də. Onda bu nə qədər içilib? 8'də 7.000'i içilib. Samir nə qədər su içdi? Onda 9'da 7.000'dən, daha doğrusu
tutumunun 8-də 1 hissəsi qədər su qaldı. Yəni bu qədər su qalıb burada. Nə qədər suydu? 9'a 7000 suydu. Onda 8'də 1000'in üzerine gəlsəm x bərabər olmalıdır 9'a 7000'e. Buradan x bərabərdir. 1000'ə bölsək 9'a 7 çıxaq 8'də 1 olur. Ortaq məxrəcimiz 72'dir. 72'ni 9'a bölsək deməli 8, 7'yə vursan 56 çıxaq 72'nin 8'dən 9. Bu da elirmi 72'də 56'dan 9 çıxsam deməli neçədir 47. 47'ni bölək 72'yə. Düşür deməli 0,1000'də 652 dövrdə 7. 10'da 1, 100'də 1, 1000'də 1. 1000'də 1'ə qədər yox. Bundan sonra gələn 7'dir. 1 var da artacaq. Olacaq 0,1000'də 653 sonu 0. Çalışma 18. Çalışma 18'də deməli qab 40 qram duz tutur. Qab 40 qram duz tutur. Qabda onun tutumunun 0,3 hissəsi qədər duz qalıb. Yəni 40'ın 0,4 hissəsini tapıram. Bərabər 40 vuraq 9'da 3. 3'ə ixtisar aparam 40 vuraq 3'də 1. Yəni 3'də 40 duz qalıb. Təcrübə aparmaq üçün 27,5 qram duz tələb olunur. 27,5 qram duz tələb. Qabdakı duz təcrübə üçün kifayət edərmi? Demək 40'ı bölsək 3'ə 40'ı bölək 3'ə 13,3 qədər düşür. Bu qədər duzu. Xeyr, kifayət etməz, kəm qalar. Nə qədər duz çatmaz, deməli 27,5'dən çıxmalıyam 13,3'ün. Bu da bərabərdir, bunu hesablamalı. Bu 27,2'də 1'dir. Çıxaq, bu da 3'də 40 dedik, düzü 3'də 40. Bərabərdir. 27,2'də 1 çevirsəm 2'də 54,55 edir. Çıxaq 3'də 40. Ortaq məxrəcimiz 6'dır. 6'nı 2'yə bölsəm 3, 55'ə vursam 165 çıxaq 80. Bu da olurmu? 6'da 85 qram duz çatmaz.